Salam, axşamınız xeyir olsun, əziz və hörmətli izləyicilər, hər birinizi xoş gördük. Bir daha sizlərin ilahi çərşənbənizi təbrik edir, sizlərə Allahdan uzun ömür, can sağlığı arz edirəm. Bugün birinci videomuzda qeyd etdik ki, bugün bizim qonağımız olacaq, bizim fəxrimiz. İkinci Qarabağ döyüşlərində qazi olmuş Qusar sakini Zamin qardaşımız. Zamin qardaşımızın döyüş yolları haqqında bugün özü deyəcək, necə oldu, hansı istiqamətdə yaralandı və Zamin qardaşı bu hərbi peşəsini seçməkdə onu nə vadar edibdi, bunun hər birini öz dilindən eşidəcək. Zamin qardaş, xoş gəlmişsən. Sağ ol, Allah razı olsun. Həmişə sizin kimi gözəl insanlar qonağımız olsun. Sizi birinci səfərdir efirə götürürük, amma sizin balaca balanız, Elnur balanız və sizin ailənizə xeyirxalq insanlarımız tərəfindən bir neçə dəfə maddi yardımlar olubdu. O an olub ki, siz ön xəttdə, qaylar nöqtədə, döyüşlərdə olarkən. Buyurun, izləyicilərimizdə maraqlıdır ki, Zamin qardaşımız neçə il xidmət edib və hansı istiqamətdə ayın neçəsi qazı olubdu bu barədə? Buyur. Mən də salamlayıram bütün dəyərli bizim Azərbaycan xalqını, hamısını Çərşənbə bayramı münasibətilə təbrik edirəm. Neçə belə illərə çıxaq. Allah hamıya can sağlığı versin. Çöldə danış. 2020-ci il. Əvvəldən də döyüş, əskərliyin harada olub. 2006-cı il yanvarın 10-da mən dəniz qüvvələrdə xidmətə başlamışam, əskər kimi matros olmuşam. 2006-dan 2014-cü ilə kimi dəniz qüvvələrdə xidmət eləmişəm. Ondan sonra həm müddətdən artıq, həm əskər 9 il orada mən xidmət eləyəndən sonra 2014-cü ilin oktyabr aylarında yəni təxris olmuşam. Təxrisdən sonra 5-6 ay sonra yenidən mən ön xəttdə sənədlərimi yəni toplayaraq ön xəttdə xidmət etmək istədim. Və həqiqətən də elə oldu. Tərtər rayonun ensarlar hissəsində xidmətə başladım. Və normal da xidmət gedirdi həqiqətən də. Xidmət çox yüksək səviyyədə yeni hərbi hissələr, yəni hər bir cəhətdən sağ olsun cənab prezident bütün hər bir yəni vasitələrlə yəni Azərbaycan ordusunu təmin edib peşəkar hərbiçilər, peşəkar qadrlar, zabitlərimiz, komandirlərimiz və əskərlərimiz hamısı normal yaxşı xidmət edir daha doğrusu. 2020-ci ilin sentyabrın 27-sində düşmənin ona qədər harada xidmət elədi? Bax, 27 sentyabra qədər. 27 sentyabra kimi Tərtərin ensal müxtəlif ensal hərbiçilərdə xidmət etmişəm. Peşəniz nə idi? Mən mühəndis istehkamçı olmuşam. Kəşfiyyatçı. Bəli, mühəndis istehkam manqa komandiri. Belə deyək, minə təmizləmə və minə qurma. Belə deyirlər, istehkam deyəndə çox adam başa düşmür bunu, yəni sırf minə üzrə manqa komandir vəzifəsində çalışmışam və bundan sonra 2020-ci ilin sentyabrın 27-sində düşmən təxribat törədərək yəni nəsə əldə etməyi çalışmaq istədilər daha doğrusu və biz onların cavabını layiqincə verdik. Cavab da yüksək səviyyədə alındı, yəni biz elə bir onlara qarşı hücum etdik ki, onlar bir neçə il, bəli, bir neçə il onlar özlərinə inanmıram gəlsinlər. Çünki biz, yəni onların, bəli, dinc əhalinə yox, sırf hərbiçilərlə, hərbi üz-üzə, məsəl üçün, biz onlarla döyüşdük. Xocalının rəhmətlik milli qəhrəmanımız Poldaşimov və digər milli qəhrəmanlarımız var, yəni çoxdur həqiqətən də. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Biz onların qisasını aldıq, mübarizin. Çoxdur həqiqətən də şəhidlərimiz var. Allah rəhmət eləsin. Qarşılarında baş əyirik. Bütün ailələrə hamısına səbir diləyirik. Allah bütün qazilərə can sağlığı versin.
Ve biz orada yüksek seviyede yani iştirak ettik muharebede. Dövüşün hardasa 5. günüydü. Oktyabr'ın ikisi seher tezdenden. Yani düşmenin minalar temizleyerken biz yani tanımadığı bir arazide, meşede, Murov istikametinde hardasa bir 3-4 istikamette dövüşte olmuşam. Tapkaragorlu sol istikamet denilen bir yer var. Sonra Ağdal istikamet, Suqovuşan ve sonuncu dövüşüm oldu. Yani Murov istikametinde Talışkent'in tam üstünde Karanlık Meşe denilen bir yer var. Orada ben de efir vasıtasıyla bazı noktalar var. Her bir nokta olduğuna göre yani strateji noktaları ben onu demek istemiyorum. Ve orada biz dövüşerken yani bir gece ben Murov istikametinde dövüştük ve düşman minalar temizlerken asker yoldaş askerimden bir yerde mine düştük biz. Yarpak yani çok iyiydi. Yani ayak değmeyen meşeler idi hakikaten de. Yani biz min aktaranla tam görmedik. İşlemedi ne tel olsa. Yani asker birinci düştü mineye. Düşen de on val, belə deyək de, valına denilen bir şey vardı. Təzyiqi Atmasıyla. məni bəli, attı başka bir mina üstü. Yaxında olan. Atmaqla o asker Yusifli Məhəmməd Qaxrayondan idi. O şəhid oldu. Allah rahmet eylesin. Allah bütün can şəhidlərimizə rəhmət eləsin. Və mən bilmirəm nətər oldusa, yəni düz də ayağım getdi, barmaqlarım, qolum zədələndi. Qulağım yəni tam partladı, yəni qulaq pis vəziyyətə düşdü. Mən zədələndim, ayağımı itirdim, qopdu düşdü. Və ondan sonra hardasa bir 2 saata yaxın biz dağda qaldıq. Kamaz geldi bizi yani her bir maşın düşürttü bizi aşağı. Ondan sonra Naftalan'da bir hastanelerinden birine yerleştirildi. Yani bütün yaralıları. Ve orada bizim ayağımızı amputasyon ettiler. Ondan bir gün sonra bizi götürdüler Gence'ye. Gence'de ve orada malzemeyi aldım 4-5 gün yeniden bizi tekrar malca aldım. Tam yani sağaldık. Şimdi sağ olsun Cenab-ı Prezident. Başını da verir. Yapak sahada bizim için ayrılıp ziraat tarafından ondan sonra protezlerle temin olmuşum. Düzdü protez ben geldim. Bizim elimizden gelen yani bizim borcumuz neydiyse biz onu at yani at ki, tam yani kardasa da bazı yerlerde oldu. 3-4 yerlerden geçitler oldu. Ay neresisi? Aşağı aşağı! Ay belaktım, bak belaktım lan, bana uğra, bana uğra. Bu taraf. Bela düz. Bela. Düz atın. Bak borcu bağla. Çıkma. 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 Düş aşağı, düş aşağı. Kaçın orada. Oradaki o attım seni. Çeri, çeri. Mehmet orada. Tamam, ben orada. Abi tara. Abi tara.
düş aşağı, düş aşağı. Aşağı. Çeli, çeli ama. Aşağı. Sen onu o kadar dikkatli yerine yetirmezsen ki ayarları mesela için dikkatli yerine yetirmesen sana bir şey olsa bütün iş dayanır. Bütün verilen tapşırık diğer bölmelere yani mene göre dayanabilir. Ben onu keçidler açandan sonra onların bir strateji bir noktada biz onu tuttuk ve ondan sonra minyala temizleyerken böyle deyik de lazımsız bir yer idi. Yine de temizlenmeli, minyala temizlenmeli. Ve biz orada minyayı düştük. Ama bana verilen o 4-5 gün arzında tapşırılar dergiliyle hamısını yerine getirdik. Tamam, indi bilinir de elə bir təxmini bilinir ki, hansı istiqamət, hansı ərazidə mina ola bilər. Bəli. Yoxsa elə bir belə də standart bütün ərazini yoxluyursunuz. Əslində o vaxtda o vaxtın az olmasıdır da, məsələn, hücum əsas bəli, vaxtın az olması, yəni orada olduqca, məsəl üçün 100% diqqətli olmalısan. Elə bir tərzdə keçid açmalısan ki, oradan düşmənə qarşı olunan hücum tam uğurlu olmasın. Tamam, bak bu çox hərbçilərimiz bak bu sözü deyir ki, biz bəzən təlimlərdə çox olur da hərbi müdafiə nazirinin hissələri tez-tez təlimlərdə olurdu. Məsələn, 44 günlük müharibədən qabaq. Bax, şəxsən mən özüm də əsgər olanda misal üçün fikirləşirdim ki, bak döyüşdə qaçmağın nə mənası var? Bak döyüş gedə-gedə biz hələ. Amma sonra görürsən ki, bunun hamısı belə bir lazım olur da deyir təlimdə tərt verməyən döyüşdə qan tökər. Bax oldu mu bax o anda fikirləşdin ki, bəli vaxtı ilə deməli komandirlər bu təlimləri ona görə dəqiq bizə də bəli bizə təlim edirdilər. Deyirdilər ki, məsəl üçün təlim elə bir şeydir ki, elə təlimlər var da həqiqətən də döyüş sırf yəni döyüş kimi bir təlim olurdu. Yəni biz də mən kiçik komandir kimi bir öz əsgərlərimə də tapşırırdım ki, indi biz o qədər yəni fiziki cəhətdən sağlam olmalıyıq ki, sabahlar nəsə olanda biz onun məsəl üçün düşmənin bizə qarşı nəsə bir hərəkəti olsa biz onun cavabını tam verə bilək. Mən mühəndis istehkamçı kimi də düşməni də güllə də atmışam. Yəni mənə verilən tapşırıqdan əlavə tapşırıqlar da yerinə yetirmişəm. Qərar yəni məndən asılıdır. Çünki mənə verilən tapşırıq komandir tərəfindən və görürsəm ki, başqa bir nəsə bir təhlükəli bir şey ola bilər və mən həqiqətən də orada da onların cavabını vermişəm. Hətta olub ki, bir dəfə mən yəni mühasirəyə salıb, yəni mənə atmaq istəyirlər. Orada mən bir dənə iş yoldaşım var Rahil adında, Ağdamlandı. O da Ağdam rayonu Sarcalı kəndindəndir. O mənə qorudu, çıxartdı həqiqətən də. Sonra mən minəyə düşən vaxtı mən başqa digər iş yoldaşım vardı. Xəyyam adında, Tərtər rayonundan da o da. Tərtər rayonu Seydimli səfirəmirsə, Seydimli mi, çox Cəmilli mi? O, tam dəqiq kənd yadında deyil. O mənim minələr arasından çıxartdı, həmən şəhidi çıxartdı. Elə bir cılız uşaq idi ki, həqiqətən mən onu mən olsaydım bəlkə də bacarmazdım. Çünki mən, məsəl üçün, yəni çəkim, o yəni tutub dartmaq, o birisi şəhid hündür bir olan idi həqiqətən. Allah rəhmət eləsin, Yusifli Məhəmməd çox yaxşı bir uşaq idi, yaxşı bir əsgər idi. Əsgər kimi yox, onu mən belə komandir kimi də görürdüm. O qədər belə üzün nurun yaxşı bir uşaq idi həqiqətən. Bizim çıxartmağımızı mən inanmazdım. Bəlkə də qorxudan elədi, nə tər olsa bizə kömək elədi. İndi olur, yəni döyüşdür, hər şey ola bilər, döyüşdə şəhid də ola bilərsən, adam var ki, misal üçün, heç bir cızıq da düşməyib, yəni tam sağlam gedib, sağlam da qayıdıb. Bunu nəyə bağlısın? Peşəkarlığa yoxsa qismətə? Qismətdən asıldı hər şey. Elə mi? Bəli, hər şey qismətdən asıldı. Mənim, amma yəni, ehtiyatlı davranmaq da lazımdır. Ehtiyatlı davranmaq lazımdır. Düşmənə açıq hədəf olmamalısın. Mənim yanımda, bəli, mənim yanımda. Yəni bizi kəşfiyyatın bir bölməsinə verilmişdik birinci dəfə döyüş tapşırıqdakı. İndi bəzi tapşırıqlar var düzdür, mən onları efir vasitəsindən, yəni demək istəmirəm. Hərbi sir olaraq. Hərbi sir olaraq, bəli. Orada kəşfiyyatçılar vardı, həqiqətən canlara dəyən uşaqlar idi, çox belə güclü, fiziki. Sadəcə olaraq güllə elə bir şeydir ki, gəlir onu tutub saxlaya bilmərsən. Bir də... Bana ver!
Ha bu tarafa mı tarafa ve tarafa. Kapı dolduruyor. Aşağı! Sen ama! Ama hiç kim istifade etmedi. O sözü ki ben korkuram. Öyle bir şey olmadı. Ama bizim komşu devletimiz, biz dediğimiz bu dırnağ arası Ermenistan'da ne kadar ferari olmuştu. Onların yani korku neticesinde olan bir şey. Onlar öyle bilirdiler ki evvel mesela şimdi bu dövüşe kadar yani bizim ölkə onlarla döyüşə apara bilməz. Evet. Bu gün gəldi kişi kimi. Əhməd zadı bir də mənə bax görümsən. Bir də mənə bax. Nəfər verədin? 4 gün dəvətdə yoldaşmış. Ha gəl Əhməd. Baba baba baba. Hoppa. Boş şey. Pilotsuzu vurdular. Vallahi de pilotsuzu vurdular. Gördün? Bilmirəm də nə isə pilotsuzu vurdular. Gördün səs kəsildi. Siz nə deyə bilərsiniz bu arada? Mən bu haqda orada bilərəm ki, bu ermənilərin kitabıdır. Peysərləri. Peysərləri. Bu da onların puludur. Mənim xırlara bax. Qəfiyyə. Evro qəfiyyə. Yenə. Həməşə kimi. Əlbəttə ki, o həmişə elə olacaq. Bəli, əlbəttə ki. Bu əsas idi, o da ehtiyat postları. Hamısını götürdük. Düz kameralarına kimi. Valla mənə bayrağına gəlmiş elə. Arasında olan münasibət. Yəni komandirdən çox şey asılıdır ki, əskərdə, belə deyək də, bax, Polad Həşimov, Allah rəhmət eləsin, bizim milli qəhrəmanımız bir göstərici verdi. Bu döyüşümüzü, bu 44 günlük döyüşümüzdə əsas, belə deyək, bir Polad Həşimov bir qurdu. Yəni göstərdi ki, bəli, nəinki kiçik komandir, hətta belə general belə səngərdə olmalıdır. Bax, hamı Polad ruhu ilə, mübariz ruhu ilə döyüşlərə qatıldı. At, at! Vay, varas. Ha, sən at! Ay neresi? Aşağı, aşağı! Ay belatma, belatma lan! Bana ura, bana ura! Oynatma, he! Bu taraf. Belat, belat. Bela. Çıkma. Çıkma. Çarik, çarik. Mehmet orada. Ana ver orada. Ha bu tarafa. Ana ver tarafa. Kapı dolduruyor. Neçə dəqiqə idi? Ardısı 10 dəqiqə, 15 dəqiqə. Çatdımışam da. Bəli, elə bir hazır olurdu. Elə bir zaminin zəngi gəldi də alo demirdim. Zəng gəldi, ad boy verib oturum maşına çıxırdım. Mən yola çıxana qədər zamin də yaşadığı evdən piyada qaçırdı. Yəni çatdımışam bir dəfə gecə Tirvoqa verilibdi. 07 ilə zaminə aparıram. Deməli bu 4 yol kuruku var. Ağdam tərtə cəmat yaxşı bilir. İndi hal-hazırda orada yeni körpü tikilir, böyük bir körpü. Dəmir yol resi var. Deməli, o qədər sürətlə resin üstündən keçdim ki, maşının bütün işıq sistemi diyandı.
Amma mən dayanmadım zalqalka işığı ilə. Samin bir tərəfdən, mən bir tərəfdən, dəyərli izləyicilər. Zalqalkanın işığı ilə getdik, düz çatdıq şəhərin mərkəzinə, yəni hərbi hissənin olduğu bir yerə çatdıq ki, əsas olsun ki, zamin deməli vaxtında çatsın. Qismətdən heç bir qarşımıza maşın çıxmadı, amma sürətimiz çox yuxarı idi. Allah qorudu, Allah sağladı. Belə bir həqiqətən peşəkar bir döyüşçümüzlə fəxr edirik, qürur duyuruq. Bütün ordumuzda olan hər bir əskərimiz, hər bir zabitimiz peşəkardır, hər bir generalımız bir əskərdir, həm də bir əskərdir, deyərdim. Amin. Həm də bir əskərdir ki, general rütbəsi daşımağına baxmayaraq, lazım olan anda ən qaynar nöqtədə olur. Bunu Polat Həşimov göstərdi və bir neçə polkovniklərimiz, bir neçə yüksək rütbəli zabitlərimiz göstərdi ki, Azərbaycan ordusu çox güclü bir ordudur. Çox güclü bir ordu. Ordumuzla fəxr edirik, qazilərimizlə fəxr edirik, şəhidlərimizin ruhu qarşısında baş əyirik. Həm də ona görə sevindik ki, zamin qardaşımızız bizim böyük ailənin gözəl xeyirxah insanı tərəfindən, yəni onun maddi vəsaiti ilə Elnur balası müsəlman olubdur. Naxçıvanın Şərir rayonunun dəmirçi kənd sakini Elman qardaşımız tərəfindən. Çox sağ olun, dəyərli dostlar, əziz qardaşlar. Allah sizdən razı qalsın. İnşallah sabahkı çəkilişlərimizdə görüşənə qədər. İnşallah.